Burada ev üye yoktu ki. Buradaydı. Köhnə xatirələr. Videoda da ürək sözünüzü deyə bilərsiniz. Burada bizim evimizin yeri olur. Bu sahə bizim evimizin yeridir. 18-ci əsrin evi kimi bakıra qorunur dövlət tərəfindən. Ancaq erməni vandalları vəhşilər. İşğaldan sonra bax bu ərazini bax buradan bura qədər ərazi bizim evimizin yeridir. Çıxdıq, çıxdıq. Təəssüf. Şükür Allaha bu günü bizə... 29 il sonra mən evin heç olmasa yerini gördüm. Onun heç olmasa yerində evin döndəkdən... Əla. Ona gülüdür.